Neftçi Peşəkar Futbol Klubu Futbol üzrə Azərbaycan Premier Ligasının 3-cü turu çərçivəsində təşkil olunacaq keşlə maçına hazırlığını davam etdirir. Türk Hava Yolları Futbol Mərkəzinə keçirilən məşq prosesləri əsasən toplu və topsuz çalışmalardan ibarət olub. Çalışırıq hər şey düzəldə, yəni məğlubiyyət heç vaxt yaxşı olmur, amma yəni futboldur, həyatdır, həmin Qarabağ oyununda dayanmamışıq, yəni yolumuza davam eləməliyik. Çempionatı təzə başlamışıq, yəni qlobal bir problem də olmayıb, yəni heç nə bizim üçün bitməyib və hər oyuna artıq çempionata köklənmişik. İndi gələcək oyunumuz keçilənəndir, sabah yox, birisi gün. Hazırlaşırıq, tam olaraq hazırlaşırıq, fikrimiz, zikrimiz artıq çempionatdır deyə. Yəni, hər şey yaxşıdır, əhval-ruhiyyəmiz də yaxşıdır. Profesionalıqsa, komandayıqsa, neftçiyiksə bu durumdan da bacarmalıyıq çıxmağa. Oranın oynadığımızı pis tərəfləri düzəldərək, yaxşı tərəflərini daha da yaxşılaşdıraraq, yəni o birə oyuna hazırlaşmalıyıq. Yəni, bu bir futbolun bir hissəsidir bu məqlubiyyətdə. Düzdür, əsas rəqibimizdir, öz meydançamızdır. Belə bir şeylər olur. Hansısa futbolçulara, məsələn, İsmail həmin oyunda səhv elədi, ona pis təsir elə bilər digərlərinə baxanda. Amma yenə dedim, bizim işimizdə ondan ibarətdir ki, onları həmin durumdan çıxardaq. İsmail üçün bu son deyil, biz üçün son deyil. İsmail elədikləri, meydanda elədikləri son deyil. Əsas odur ki, İsmail özünü yaxşı tərəfdən göstərdiyi şeylər biz üçün çox önəmlidir. Yəni, bu belə bir şeylər futbolda olur. Biz indi bu günləri nəinki İsmaili digər futbolçuları onun fərqli olaraq qazanmaq daha biz üçün prioritetli nəinki itirmək. Neftçi kollektivinin iki futbolçusu Yusuf Laval və Sabir Buqrinin komanda ilə vidalaşacağı, tərəflər arasındakı müqavilənin müddətinin uzadılmayacağı barədə kütləvi informasiya vasitələrində həqiqəti əks etdirməyən bəzi məlumatlar yayımlanıb. Neftçi TV olaraq bu xəbərlər haqqında məlumatı futbolçuların özlərindən eşitmək qərarına gəldik. Neftçidə özümü çox xoşbəxt hiss edirəm. Heç vaxt heç kimə komandadan ayrılacağım barədə bir şey deməmişəm. Bunlar hamısı sadəcə olaraq şayədir. Təkrar edirəm, mən Neftçidə özümü yaxşı hiss edirəm. Əlavə edim ki, mənim bundan sonra da Neftçi ilə hələ bir illik müqaviləm var. Həm də burada oynamaq mənim üçün qürur vericidir. Burada özümü çox xoşbəxt hiss edirəm. Hamı bilir ki, hələ mövsümün sonuna dək Neftçi ilə müqaviləm qüvvədədir. Bütün düşüncələrim, fikirlərim Neftçi ilədir. Əlimdən gələni edəcəm ki, bu ildə komandamla birgə çempion olum. Əlavə edim ki, gələcək haqqında danışmağı o qədər də xoşlamıram. Qeyd edək ki, Neftçi kollektivi Premier Liqanın 4-cü turu çərçivəsində Keşlə kollektivi ilə qarşılaşacaq.